Bəzən evinizdə körpənizə, ev heyvanlarınıza və ya ümumi təhlükəsizliyə nəzarət üçün kamera quraşdırmaq ehtiyacı yaranır. Bu məsələdə TP-Link sizə etibarlı həll təklif edir. Tapo C100. Gəlin ilk növbədə kamera qutusuna nəzər salaq. Kamera ilə birlikdə istifadəçi təlimatı, divara bərkidilmək üçün yapışqan şablon, şurublar və kiçik adaptör təqdim olunur. Tapo C100 yüngül və kompakt oval dizayna malikdir. Kameranı həm masa və ya rəflərin üzərində, həm də divara bərkidərək rahatlıqla istifadə edə bilərsiniz. Kiçik ölçüsünə baxmayaraq C100 modeli 1080p Full HD görüntünü təqdim edir. Bütün videolar isə 512 GB-dək dəstəklənən mikro yaddaş kartına saxlanıla bilər ki, bu da uzun müddətli qeydlər üçün tam kifayətdir. Tapo C100-ü sadə müşahidə kameralarından fərqləndirən onun ağıllı xüsusiyyətləridir. Smart səs tanıma, körpənizin ağlama səsini digər səslərdən ayırd edərək sizi ani bildirişlə xəbərdar edir. Gecə rejimində 12 metrədək məsafədə aydın ağ-qara görüntü təqdim edə bilir. İki tərəfli səsli əlaqə, mikrofon və dinamik sayəsində TP-Link Tapo mobil tətbiqinə daxil olaraq evdəki insanlarla rahat söhbət edə bilər. Hərəkət aşkarlama və müdafiə rejimi. Kamera insan hərəkətini müəyyən etdikdə siren səsini və strob işıqlarını aktivləşdirərək sizi xəbərdar edir. Görüntü bloklanma xəbərdarlığı. Kimsə kameranın obyektivini örtməyə çalışsa, C100 dərhal xəbərdarlıq göndərəcək. Tapo C100 öz ölçüsünə görə olduqca ağıllıdır və sizə yüksək səviyyədə təhlükəsizlik təmin edir. Kameranı canlı görmək və sınamaq istəyirsinizsə, sizi Koroğlu Rəhimov 77 Drop 3A ünvanında yerləşən mağazamıza dəvət edirik.